30 ilə yaxın işğal altında qalan torpaqlarımızı ordumuz 44 günə azad etdi. Artıq həmin yerlərdə üç rəngli bayrağımız dalğalanır. Azərbaycan xalqı öz əzəli yurduna geri qayıdır. Bəs vətən müharibəsindən sonra ilk məskunlaşma yeri olan Ağalı kəndində insanların bir günü necə keçir? Sizə həmin bir günü Ağalı sakininin gözü ilə göstərəcəyik. Vətəninə və xatirələrinə geri dönən Firəngiz Səlimovanın duyğularını öz dilindən eşidək. Düz 41 il əvvəl bugün Firəngiz xanım al qırmızı gəlinliyi və bu fotosuyla gəlin köçmüşdü. Çox yaxın zamanda isə bu gəlinlikdə elə bu foto da öz sahibi ilə birlikdə doğma yurda qayıdacaq. Səhər saat 6-ya qalmış yuxudan oyanırıq, namazımı qılandan sonra. Balacanı oyatmaq biraz çətin olur, yatağandır, yuxunu sevir o. Onu durquzunca çox çətin edir, nənə biraz da yatım, nənə biraz da yatım. Onu istəyir ki, yatmağa nə olar deyir, sən məni durquzma, məni qoy get, mən sonra gəlib mənə apararsan, çox yatmağını istəyir. Artıq işə hazırlaşı, tələsirik. Məktəbimizin təhsili yüksək səviyyədə, seçilmiş müəllimlər verilib bura. Yüksək bal toplamış, seçilmiş səviyyəli bir müəllimlərimiz var, çox savadlı müəllimlərimiz var. Həqi gözlənildiyindən üstün oldu. İndi inşallah bunun nəticəsi də gələcək göstərəcək ki, gələcəkdə bizim uşaqlarımızın ali məktəbə girməyi, oxumağı hamısı gələcək göstərəcək inşallah. O vaxtlar mən öz uşaqlarımın əlindən tutub baxçıya gətirirdim, onda işə tələsirdim. İndi öz nəvəmin əlindən tuturam, o məktəbə hazırlığa gedir, amma özümlə bərabər baxçıya gətirirəm. Həqiqətən də arzusunda olmuşdum ki, torpaqlarımız geri qayıtsa, öz kəndimizə dönsək, mən yenidən öz işimə qayıdacam. Burada mənə çox işlər təklif olundu, mən heç birisini qəbul eləmədim, mən öz baxçamızı gözlədim. Baxçamız açılsın, düzdür, 30 ildən sonra öz baxçamızda öz işimi davam elətdirirəm. Bu da həqiqətən də çox qürur vericidir, çox sevindirici bir haldir. 30 ildən sonra öz həsrətini çəkdiyimiz torpaqlarımıza qayıtmağın, sevincin, gərək o hissləri yaşayasan, görəsən, onu yaşayan ifadə eləmək olar. Sözlə onu ifadə eləmək mümkün deyil. Sanki bir yuxudan ayılmış, yatmışdıq yuxudan ayılmış kimi gəlir adama. Görün, neçə ildən sonra bir də qarşılaşmaq, indi şəhərdə olurdu, hərə bir tərəfdə olurdu, hər dəqiqə ilə qarşılaşmırdın. Elə adamlar vardı ki, məsələn, oğlu mən 30 ildir görmürdüm. Bizim evin qabağında 27 dənə işıq var. O 27 işıqımız 27 ildən sonra azad olmuş torpaqlarımızda yanmayan işıqlarımızın əvəzidir o. Həm sevindiricidir mənim üçün öz elimizə, obamıza qayıdıb gəlməyim, həm də kədəridir mənim üçün. Çünki mən gedəndə biz cüt getmişdik, qayıdanda indi Allah övladlarımıza dəyməsin, şükür övladlarımızı verənə. Onların yeri bir başqadır. Onsuz gəlməyim mənim üçün ağırdır. Mən onun məzarını da orada qoydum, gəldim. İnsanın həyatında ən gözəl bir, yadda qalan bir gün olur. Şəxsən bizim də toyumuz həqiqətən də bu kənddə yadda qalan toylardan biri olub. Kənddə, ümumiyyətlə Azərbaycanda deyərdim, ilk qırmızı gəlinliyi mən giymişəm.
bir zamanlar demiştim ki, inşallah saxlayacağım mən gəlinim üçün onu geyindirməyə. Ama yoldaşım dünyasının dəyişdiyinə görə qıymadım geyindirməyə. Ama yine de saxlayıram inşallah. Mənə yadigar qalar da saxlayarlar uşaqlarım, övladlarım. Haradasa bir yarım əsrə qədər yaşı var.